20 yanvar faciəsinin 28-ci il dönümü ilə əlaqədar paytaxtda da bir sıra tədbirlər keçirilir. Bakı Mühəndislər Universitetində də 20 yanvar faciəsinin 28-ci il dönümünə həsr olunan tədbir keçirildi. Universitetin prorektoru Bayram Hüseynzadə bildirdi ki, Azərbaycan xalqının tarixinə qanlı yanvar faciəsi kimi daxil olan 20 yanvar hadisələri keçmiş Sovet rəhbərliyinin Azərbaycan xalqına qarşı həyata keçirdiyi terror aktıdır. Vurğulandı ki, hadisələrə ilk dəfə siyasi hüquqi qiymət ümummilli lider Heydər Əliyev tərəfindən verilib. Çıxış edənlər 20 yanvar hadisələrinin Azərbaycan xalqının müstəqillik tarixində mühüm əhəmiyyət kəsb etdiyini, bu faciənin gənc nəslə çatdırılmasının zəruriliyini vurğuladılar. Sonda faciəyə həsr olunan sənədli film nümayiş etdirildi.